İlqar Vüqaroğlu Bürcəliyev 11 Mart 2001-ci ildə Rusiyanın Moskva şəhərində anadan olub. Xırdalan şəhərində 2, Bakı şəhərində 308, Gəncə şəhərində 38 nömrəli orta məktəblərdə təhsil alıb. Kəpəz, Zirə futbol klublarında oynayıb. 2019-cu ilin iyul ayında həqiqi hərbi xidmətə yollanıb. 2020-ci ilin sentyabrın 28-də şəhidlik zirvəsinə ucalıb. Subay idi. İlqar Bürcəliyev 15 ay idi ki, vətənə xidmət edirdi. İlqarın taleyində vətən müharibəsində vuruşmaq var idi. İlqar Bürcəliyev manqa komandiri idi. Vətən müharibəsində qəhrəmanlıqla vuruşan İlqar şəhidlik zirvəsini fəth etdi. İlqar, xatirələrimiz o qədər idi ki, İlqar. Biz hələ ata-bala münasibətimiz, yəni əskəriyə qədər ata-bala münasibətimiz. Amma əskərlikdə əməlbaşı dostlaşdıq. Bütün, yəni hər gün danışırdıq, hər gün. Bir gün danışmayanda, ikinci gün mən onu tapmalı idim, belki görüm, İlqarım haradadır. Bütün hər şeyini bilirlər ki, anasına demədiklərini ona deyirdi, yəni əskərlikdə olanda. Amma əskərlikdən qabaq, anasına deyərdi ki, papama denəm, belə yəni, nəyəsə. Əmim, İlqar başqa bir uşaq idi, İlqar elə-belə bu dünyanın gəldi, nəmin 19 il yaşadı, elə yaşadı ki, təmiz başqa uşaq idi. Şən uşağı idi, hər şeyi sevən uşağı idi, həyatı sevən uşağı idi, heç kəsin pisliyini istəməyən bir uşağı idi. O qədər qeyrətli uşağı idi ki, valla oğlum olduğuna görə yox, tam başqa bir uşağı idi də. Qardaşım oğlu İlqar həqiqətən çox vətənpərvər bir evlad idi. O, hər zaman vətəninə sadiq bir evlad idi. Biz onu körpə yaşlarından vətənpərvər olduğunu, torpağına, vətənlə necə bağlı bir evlat kimi böyüdüyünün hər zaman şahid olurduq. Çox maraqlıdır. Körpə uşaqlar hər zaman oğlan uşaqları maşınla, digər başqa oyuncaqlarla oynayardı. Amma İlqar həmişə tapancalarla oynamağı sevirdi, avtomatlarla oynamağı sevirdi. Hətta onun şəkillərinin, foto şəkillərinin əksəriyyətində bu var. Anası Elnurə xanım deyir ki, son dəfə oğlu ilə görüşəndə o bunun son görüş olduğunu hiss edib. Sentyabrda mən onun yanına getdim, 20-si günü. Videoda var, o həmin videoda. Orada uşaq başladı gülməyə, arxamızca şaqat edirdi və gülə-gülə bizi yola saldı. Amma mən maşında bir yoldaşım idi, bir də dost idi. Mən yoldaşıma qayıtdım, dedim ki, İlqar mənim heç xoşuma gəlmədi. O uşaq orada mənim üzümə baxmadı. Baxmadı, uşaq belə bir ki, partlayırdı, belə fırlanırdı o yüzə, bu yüzə. Znaçok var idi, Polat Həşimovun znaçoku ona düşmüşdü. Onu çıxartdı, bax, belə verdi. Üzünü belə çevirib verdi mənə. Kim ama bunu ala qoyarsan evə. Hamıya dedi, şəhidlərin znaçoku düşüb, mənə Polat Həşimovun znaçoku düşüb. Belə gülə-gülə yola saldı bizi. Amma heç nə demədi. Ailəsi İlqar həqiqi hərbi xidmətdə olduğu zaman tez-tez telefon əlaqəsi saxlayırdı. İlqar hər zaman hər şey yaxşıdır deyirdi. İlqar sentyabrın 27-sində atasına son mesajını göndərir. 15 aydır, 3 ay qalmışdı. Yanvarda gəlməliydi. 15 aydır qulluq edirdi. Axırıncı gün elə səhər-səhər mesajını oxudum. WhatsApp-la yazmışdı ki, biz gedirik papa. Mama gilə heç nə demə, haqqınızı halal edin. Elə o mesajı yazdı, ondan sonra da danışamam. Danışmadım. Amma axşamı danışmışdıq, axşamı danışmışdıq. Yaxşıyam, hər şey yaxşıdır. Heç vaxt deməzdi ki, ay çətinliyim var, nə var, heç vaxt deməzdi. Yəni belə əziyyət verməyi istəyən uşaq da öldü, yəni əziyyət verməzdi ki, kimsə əziyyət çəksin. Atası ilə danışdı, mən də bilmədi yanımdayam. Dedi, mama işitdi. Həmin günü, həmin vaxtda, biz 27-si bilməmişik, 28-i bilmişik, uşağın şəhid olduğunu. 27-si mən özümə yer tapa bilmirdim. Oturmuşam divanda belə, özüm ürəyim gedib. Uşaq şəhid olan saatda mənim ürəyim gedib. Bir də ki, yoldaşıma xəbər verilən vaxtda, 28-i, küçədə mən getdiyim yerdə yıxılmışam.
İlqarla bağlı ailəsinin arzuları çox idi. O mənim həm arxam idi, həm belə bir, nə bilim, qardaşım idi, həm atam idi. Hər iki evladım şükürlər olsun ki, ağıllı uşaqlardı. Sadəcə olaraq bu böyük idi deyə. Bu həmişə mən onu böyük gözlə görürdüm o uşağı. Əslində belə baxanda İlqar yəni çox böyük kimi aparırdı. Məsəl üçün deyirəm 2 yaş fərqi var, amma yəni məsəl üçün belə baxanda 5, 6, bəlkə də 7, 8 yaş böyük kimi aparırdı özünü. Məsələn, özündən böyük dostları var idi, özündən böyüklərlə oturub dururdu. Hər zaman böyüklərə qarşı daha yaxın olurdu. Ona görə demək olar mənə elə çox vaxt məsləhəti futbol barəsində verib. Nəvə baladan şirin olur, doğrudur. O qədər şirindi ki, çox diri uşaq idi. Çox belə özünü istədən qayıq keş, hər şey hamının qayıqsına qalırdı, hamının. Deyirlər ki, şəhidlər ölmür, amma şəhidlər də qayıtmır, gəlmir. İnanırsınız, dünyanı versələr mənə istəmirəm. Tək bircə dəfə balamı görəydim, tək bircə dəfə yenə mənə nənə deyəydi. Bundan başqa həyatda heç də arzulamıram. İlqar yaddaşlarda yaxşı futbolçu kimi qalıb. Kəpəz və Zirə futbol komandalarında bir çox uğurlara imza atmışdı. 13 yaşı var idi İlqarın, Tamirlanın 11 yaşı var idi. Orada bir harası 2 il oynadı, sonra Gəncədə bir Kəpəzə gətirdik, Kəpəz götürdü 15-16 yaşında. Kəpəzdə oynadı, sonra Zirədən təklif gəldi, getdi elə Zirədə də yoxlanışa getdi, həmən gün orada da Kəpəzdək kimi. Ücür Respublika çempionatlarına çıxırdı, oynayırdı. Kəpəzdə də yaxşı qollar olub, yəni müəllimlər danışırdı, mən özüm də gedib həmişə onlarına baxırdım olaraq. Sonra Zirədə getdi, oynadı, sonra milli komandaya çağırıldı. Azərbaycan millisinə çağırıldı, 18 yaşlılar. Orada getdi, seçilirdi orada da. Mən əsgərliyə gedəndə axırıncı danışığımız olub ki, ayın 26-sı mən təzəlicə görmüşəm hətta. Ayın 26-sı mesajlara baxdım, o bəs telefonu açıb baxıram. 26-sı yazıb ki, bəs məşqlərdə də seylə. Məşqləri üstünə düş, məşqini elə, arxasıca get. Həvəsdən düşmən. İlqarın qardaşı da futbolçudur. O, bundan sonra vuracağı bütün qolları İlqara həsr edəcəyini bildirir. Zirə futbol klubunda oynayıram hal-hazırda. Arxanda İlqarın şəhid olduğu gün, sentyabrın 27-si, həmən günün formamın rəqəmin el olmağını istədim. Bir də ki, İlqarın adını çinimdə hər zaman daşmaq üçün onun adını çinimə yazdırdım arxaya. Hal-hazırda ən böyük məqsədim İlqarın adını hər yerdə yaşatmaq istəyirəm. Təkcə Azərbaycan səviyyəsində yox, bütün Avropada, dünyada da istəyirəm ki, hər futbolçunun xəyalı kimi, amma daha çox, məsəl üçün, İlqarın şəhidliyindən sonra daha çox motivasiya olub mənə nə barədə, yəni arxamda İlqarın adını daşıdığım üçün iki qat məsuliyyət daşıyıram. Təkcə öz adımı yox, İlqarın adını daşıdığım üçün heç vaxt özümü, qardaşımı, ən əsaslı İlqarı utandırmamalıyam. Elə oynamalıyam ki, hər zaman səsim yüksəklərdən gəlsin, hər zaman İlqarın adı yüksəkdə olsun. İlqar hər zaman mərdliyi və yardımsevərliyi ilə seçilib. Deyib gülməyi, rəqs etməyi çox sevirdi. Gözəl geyinməyi də sevirdi İlqar. Əsgər forması geyinəndə də sevinmişdi. İlqar hər zaman dövlətimizə və bayrağımıza sadiq bir evlat kimi böyümüşdü. Bax, elə bunun nəticəsi idi ki, İlqar vətəni qorumağa gedəndə də ilk günlərdən elə deyirdi ki, mən vətən üçün şəhid olmaq üçün gedirəm. Mən bu vətənə şəhid olmağa gedirəm. Onun xatirə dəftərçəsi var və o dəftərçədə yazmışdı ki, hərbi xidmətə yollanıram, əgər hərbi xidmətdən qayıtmasam, hərbi xidmətdə qalası olsam, bir mübariz də mən olacam. İlqar özünü vətənin qəhrəman iyid evlatlarına bənzətməyi, onların yolunu davam etdirməyi öz qarşısına sanki bir missiya kimi qoymuşdu. İlqar Bürcəliyev döyüşlərin ilk günündə, sentyabrın 28-də Tərtərin Talış kəndi və Talış yüksəkliklərində qızğın döyüşlərdə şəhid olub. Atası deyir ki, oğlu yaralı halda belə döyüş yoldaşlarını mühasirədən çıxarmağa nail olub. Son damla qanına dək düşmənə müqavimət göstərib. Tərtərdə sürüş eləyirdi. Elə döyüş günləndə, sentyabrın 27-sindən də döyüşə gediblər hamısı. Yəni, orada bir əvəz adında döyüş yoldaşı var idi.
onun qucağında balam şəhid olub. O bizə danışdı ki, yəni İlqar elə sağlığında hər şeyə layiq uşaq idi. O medallara sağlığında layiqli uşaq idi. Hamıya can yandırırdı. Nə bilim, sonradan bizə zənglər gəldi ki, mən onun səbəbinə sağ qalmışam. Heç kəs ora gəlməyib, İlqar sürünə-sürünə məni gəlib çıxardı buradan. Nə bilim, yaralılar çıxardı. Komandiri də şəhid olmuşdu, ona kömək eləyib. O da partlamışdı, maşında yanmışdı. Onu çıxardıb, kömək eləyib. Yaralanıb da geri qayıtmayıb. Axır sözü də olub ki, anamdan atam hayf oldu. Ancaq bu sözü deyib. Məsələn. Əvvəl deyib, elə bilib yaşayacaq. Əvvəl deyib ki, atam anam bilməsin. Demə anam atama da. Elə bilib, balinsiza da düşəcək. Amma oca görüb ki, yox. Elə axır bir sözü olub, uşağın əlini belə sıxıb deyib ki, anamdan atam hayf oldu. Əvəz adında bir dostu var, orada əskərik yoldaşlarıdı, qulluqda da uşaq. Qasımalı Əvəz. O danışdı ki, nətər olubdu, yəni axıra kimi yanında olubdu İlqarım. Şəhid oluna qədər üç nəfəri yəni, çıxardıqlar bunlar. O İlqardan qabaq şəhid olanlar var imiş artıq orada. Bir nəfər komandirləri olub, hətta o yanıbmış, nəsə belə bir şey olub, onu çıxardıqlar. Sonra Instagramdan bir uşaq yazdı ki, mən dedi, elə bir qabaqdaydıq deyə, biz İlqacıl arxadaydıq, elə bir yerdə yaralanmışdım ki, deyir, oraya gəlmək mümkün deyildi, heç kim gələ bilmirdi. Mən dedi, İlqarın sayəsində yaşayıram ki, sürünə-sürünə gəldi, çıxartdı məndir oradan. İlqarın ailəsi indi onun yoxluğu ilə barışmağa çalışır. O isə Allah dərgahında ən yüksək zirvəyə ucaldı. Təsəvvür eləyir ki, elə bil ki, evin hər şeyi biz soyub, həyat sönüb. Xay istəyirik özümüzü dirçəldək, xay istəyirik İlqardan bağırıq, xatirələrimizi yaşadaq. Görürük ki, yox, dönüb, hərlənib, fırlanıb, yenə də dərd içindəyik. Çox böyük ağır itkimiz oldu. Gözləmirdim, kaşlar öldürüb məni, peşmançılıq öldürüb məni. Peşmançılıqla yaşamaq çox çətin dərddir. Gedirəm qapısı, pəncərəsi olmayan bir daşı qucaqlayıb gəlmək nə deməkdir, çox ağırdır. Mənim yuxumda, yəni, mən onu şən hələ ki görməmişəm. Üç dəfə görmüşəm, müharibədən danışıb. Yalvarmışam ki, getmə ginən, əlini buraxır, çıxır, gedir. Amma öz sinif yoldaşlarının yuxusuna girir, hamının yuxusuna gülər üz girir. Bir də ki, elə bir şeydir ki, məsəl üçün, həmin adamın gedir yuxusuna girir o hadisə bizim evimizdə baş verir. Gəlir, danışır, elə bir ki, İlqar onu gedir olaraq xəbər verir. Bax, o cürünə. Ona görə mən inanıram ki, mən balam yaşayır. Ancaq o təsəlli ilə yaşayıram ki, mən balam yaşayır. Sadəcə yoxdur, adam dözə bilmir. Heç bir təsəlli də adama vermir. Bilirəm, balam cənnətdədir. O mənə hardasa bir pik nöqtə kimi, nə bilim, nəsə elə bir ki, adamı rahatlaşdırır. Amma heç bir şey təsəlli vermir. Balan yoxluğu. İlqarın ailəsinə geri qalanlar isə xoş xatirələr, fotolardır. Və bir də ailəni tez-tez yad edən İlqarın dostları. Qəhrəmanımızın doğmaları İlqarın 19 yaşında qəlblərdə dərin iz qoyduğunu bildirir. İlqar Bürcəliyev Gəncənin Şəhidlər Xiyabanında dəfn edilib. Ölümündən sonra vətən uğrunda və Laçının işğaldan azad olunmasına görə medalları ilə təltif edilib. İlqar kimi balalar çiyinlərinə çox ağır yük aldılar. Qayıtmayan torpaqlarımızı qaytardılar. İnsanlara bir harda olsa, indi düzdə ağır məqamları yaşayırıq. Bir rifah verdilər, bir xoş gələcək verdilər. Mən belə başa düşürəm ki, bu rəhmətə gedən şəhidlərimiz heç vaxt unudulmayacaq. Heç vaxt unudulmayacaq. Mən bugün qardaşım oğlu ilə fəxr eləyirəm, həqiqə mənada. Qürur duyuram. Çünki belə bir evlad ancaq vətən üçün, torpaq üçün yaşayıb və bu vətən üçün də canını fəda etdi. Əlbəttə, Ali Baş Komandanımız, Zəfər Tarixli, Zəfər Sərkərdəmizin çox böyük düşüncəsi, onun çox böyük iradəsi ilə bizim 30 illik torpaqlarımız işğaldan azad oldu. Ancaq bizim bu vətən evlatlarımızın hər birinin qəhrəmanlığı sücayəti ilə bu torpaqlar düşmən tapdağından azad olunub. Əlbəttə, bir gün vuruşub, amma
Yəni arxaya qayıtmayıb. Əvəz nə qədər bu bir güllə yarası snayper dəyifdir qara. Əvəz deyir nə qədər dedim ki arxasından gələn bu şeydə kömək maşın. Təcili yardım hə. O onu da yəni şeyə düşüb, mina düşüb böyründə partlamışdı həmin təcili yardım maşında. Mən maşında gördüm. Nə qədər Ülfər qayıtmayıbdı ona. Deyib yox, gedirik hamımız qabağa. Qaydırıq, hamımız qaydırıq. Yəni mən qayıda bilmərəm. Qan axmadan elə bir qarısı deyir 40 dəqiqə. Mənə son sözü də olub, anam atam yazıq oldu, deməyin olar nə bilim belə. Vətən qorxmazlar, qəhrəmanlar yurdudur. İlqar Bürcəliyev və digər şəhidlərimiz kimi bizə qəhrəmanlar yetişdirən torpaqdır. Bizə qələbəni yaşadan Qarabağı yenidən qazandıran igidlərimizə hər zaman minnətdar olub onlarla qürur duyacağıq.